Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin növbəti ali səviyyəli toplantısı BMT-nin Cenevre ofisi ilə birgə əməkdaşlıq çərçivəsində yanvarın 12-13-də Cenevrədə baş tutacaq. Parçaları toplamaq, bölünmüş dünyanın bərpasındakı çətinliklər mövzusunda keçiriləcək toplantıda 22 ölkədən 13 sabiq prezident, 6 sabiq baş nazir və ondan çox sabiq xarici işlər naziri daxil olmaqla 50-dən çox ali səviyyəli qonağın iştirakı nəzərdə tutulub. Tədbir çərçivəsində 2023-cü ildə keçiriləcək 10-cu qlobal Bakı forumuna həsr olunan hazırlıq toplantısı təşkil olunacaq.